Oktyabrın 6-sında Avropa Çempionatının elit raundu mərhələsində Bakıda Qazaxıstan millisini qəbul edəcək futzal millimiz oyuna hazırlığı davam etdirir. Oktyabrın 2-sindən təlim məşq toplanışına başlayan millinin hazırlığına 14 oyuncu cəlb olunub. Ölkə xaricində çıxış edən futzalçıların hazırlığa qoşulması ilə məşqlər daha çox taktiki çalışmalara həsr olunub. Millimizin niyyətində dəyişikliyi də var. Belə ki, 2 yeni oyuncu hazırlığa qoşulub. Bunlar Yunanistanın Dukas klubunda oynayan Gabriel Bastos və Baku Fire'ın üzvü Murad Quluzadədir. Millimizin baş məşqçisi Vitali Borisov heyətdə əhval ruhiyyənin yaxşı olduğunu və meydana qələbə üçün çıxacaqlarını bildirib. Qrupun liderini qarşılayacaq. Çox yaxşı komanda, fiziki, həm taktiki güclü komandadır. Çalışacaq 5-ci gün oyunda çıxacaq ancaq qələbəyə, çünki bizə hal lazımdır qrupun birinci olmaq üçün. Qeyd edək ki, Azərbaycan-Qazaxıstan qarşılaşması oktyabrın 6-sında Bakı İdman Sarayında keçiriləcək. Oyun saat 20-də başlayacaq.